Uğur, baba qonaq otağında kresloda oturdu, su içdi. Nə işitdin de? Baba qonaq otağında su içdi. De kresloda oturdu, baba, su içdi. Baba qonaq otağında kresloda oturdu, su içdi. Deyirsən, aferin, et. Uşağa dediyimiz cümləni şəkillərlə və burada gördüyünüz materiallardakı məkanlarla eyniləşdirir və canlandırır. Bu proqramı çalışmaqda əsas məqsədimiz həm uşağın təxəyyülünü gücləndirir, həm də ki, dediyimiz kimi, qarşısındakı şəkillərlə eşitdiyi səsləri, cümlələri eyniləşdirir. Azərbaycanda təxminən 5000-ə yaxın uşaq və yeniyetmədə autizm spektr pozuntusu var. Sağlamlıqda yaranan hər bir məhdudiyyatda olduğu kimi autizmdə də erkən müdaxilə vacibdir. Autizm ilk olaraq özünə qapanma, real həyatdan uzaqlaşma kimi təzahür edir. Əsasən erkən yaş dövründə başlayır və dərmanlarla müalicəsi yoxdur. Autizmin yaranma səbəbləri hələ də tam olaraq bəlli deyil. Çox fərqli səbəblərdən yarana bildiyi üçün autizm uşaqlarda, insanlarda özünü çox fərqli şəkildə göstərir. Yəni, bəzi uşaqlarda daha ağır formada, bəzi uşaqlarda daha yüngül formada özünü göstərə bilir. Və nəticədə autizmli insanların ya da autizmli uşaqların hər biri bir-birindən fərqlidirlər. Mən Zəfərəm, mənim 10 yaşım var, mən məktəbə gedirəm. Qəhrəmanım Zəfər Əliyevin 10 yaşı var, ona 2 yaşında autizm diagnozu qoyulub. Həmin vaxtdan rehabilitasiya xidmətləri alır. Bacarıq dillərə çox meyillidir. YouTube-da özü üçün yəni, araşdırır mı deyim, baxır mı deyim. Hətta bir Afrikada indi hal-hazırda olmayan bir millətin dilini tapmışdı. Yəni o cəhətdən o dillərə çox bağlılığı var və ilk dil açmağı da ingilis dilində olub. Autizmli uşaqların cəmiyyətə inteqrasiyasında istifadə olunan alternativ metodlardan biri də musiqi terapiyasıdır. Bu üsul davranış pozuntularının azalmasında effektivdir. Autizm əngəl deyil, fərqlilikdir. Fərqlilik ona görə deyirik ki, onlar bizdən daha fərqli düşünüb, fərqli hiss edirlər. Bu, müxtəlif sahələrdə özünü göstərə bilir. Necə ki, musiqi ruhun qidasıdır, onlar da bu sahədə hisslərini daha gözəl şəkildə ifadə edə bilirlər. Cəmiyyətə bir mesaj verəsi olsam, yəni, fərqli uşaq görəndə sadəcə gülümsəsinlər. Çünki gülümsəmək elə bir dil, üslub, ünsiyyət vasitəsidir ki, uşaqlar autizmli olmalarına baxmayaraq onu anlayır, qavrır və müsbət qarşılıq verirlər. Bu qarşılığın adı adaptasiya, inteqrasiyadır. Elə autizmli uşaqlarla bağlı qarşıya qoyulan əsas məqsəd də budur. Cəmiyyətə inteqrasiya. Şahnun Qasımova, Zaur Dadaşov, Rəşidə Zülfüqarova, ASTV Xəbər.